Sumqayıt şəhər Polad Həşimov küçəsində abadlıq quruculuq işləri həyata keçirilir. Yaşayış binalarının fəsadları və blokları yenilənir. Bundan öncə də küçə boyunca piyada səkiləri təmir olunub, yerə tamit döşənib. Aidiyyatı qurumların əməkdaşları tərəfindən küçədə asfaltlama işləri aparılıb. Milli qəhrəmanın adını daşıyan küçədə onun şərəfinə xatirə lövhəsi quraşdırılıb. Bundan əlavə, şəhərin bir neçə küçə və prospektlərində səkilərə tamətlər döşənir. İşlər sürətlə davam etdirilir. Bildirək ki, həyata keçirilən təmir bərpa işləri bundan sonra da aparılacaq və sakinlərin rahat şəraitdə yaşamaları üçün hər bir şərait yaradılacaq. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.